Qarşımda sən misən, xəyalın mıdır? Sevdalı könlümün sultanı dostum. Gördüyüm rüyamı, vüsalın mıdır? Nigaran qəlbimin cananı dostum. Sən misən başımı oxşayan öylə, saçımda dolaşan əllərin midir? Xoş bir nəfəs kimi üzümdə söylə, dolaşan dağınıq tellərin midir? Söylə, bu gördüyüm həzin qaranlıq axşamdır, zil qara gözlərin midir? Xəyaldır oxşayan məni bir anlıq, sənin ümid dolu sözlərin midir? Kim duyardı sakit gözəlliyini dənizin, fırtına, tufan olmasa? Vüsalın ləzzəti duyulardı mı ayrılıq olmasa, hicran olmasa?